Azərbaycan paytaxtı daha bir möhtəşəm idman yarışına ev sahibliyi edir. İyulun 21-də Baku Kristal Hall'da 15-ci Avropa Gənclər Yay Olimpiya Festivalının açılışı oldu. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Avropa Olimpiya Komitələrinin prezidenti Yanis Kosiyançiç, növbəti Avropa Gənclər Yay Olimpiya Festivalının keçiriləcəyi Slovakiyanın baş nazirinin müavini Richard Rassi və Avropa Olimpiya Komitələrinin rəhbərliyi ilə görüşdülər. Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev və Avropa Olimpiya Komitələrinin prezidenti Yanis Kosiyançiç. Mərasim Azərbaycan Respublikasının dövlət bayrağının zala gətirilməsi və dövlət himninin səslənməsi ilə başladı. Sonra 15-ci Avropa Gənclər Yay Olimpiya Festivalında iştirak edən atletlərin paradı başladı. Avropa Gənclər Olimpiya Festivalı Beynəlxalq Olimpiya Komitəsinin başçılığı altında keçirilir və 25 illik ənənəyə sahib olan Avropa Olimpiya Komitələrinin qürur sayılır. Bu idman festivalı 14-18 yaşlı gənclər arasında keçirilən və müxtəlif idman növlərini cəmləyən ilk yüksək səviyyəli Avropa yarışıdır. Festivalın qış və yay növləri mövcuddur və o hər iki ildən bir təşkil olunur. İlk Avropa Gənclər Olimpiya Festivalı 1991-ci ildə Brüsseldə baş tutub. 50 ölkənin gənc idmançıları arasında keçirilən bu beynəlxalq idman yarışı Olimpiya bayrağı altında keçirilir və Olimpiya ənənələri ilə zəngindir. Məhz Avropa Gənclər Yay Olimpiya Festivalında Avropanın gələcək idman ulduzları beynəlxalq arenada ilk addımlarını atır. Bu festival Olimpiya oyunlarına bir vizit kartıdır və o gənclərə Olimpiya yarışmasının nə olduğunu öyrədir, idman və sağlam həyat tərzi bəxş edir. Qeyd edək ki, Bakıda keçirilən 15-ci Avropa Gənclər Yay Olimpiya Festivalı 12 idman obyektində baş tutacaq. Festivalda Avropanın 48 ölkəsindən 3900 atlet iştirak edir. İdmançılar 135 dəs medal uğrunda güclərini sınayır. Festivalda Azərbaycanı 122 idmançı təmsil edir və atletlər öz güclərini idmanın 10 növündə – gimnastika, atletika, basketbol, velosiped idmanı, handbol, judo, üzgüçülük, tenis, voleybol və güləş üzrə yarışlarda sınayır. Sonra Baş nazirin birinci müavini Bakı 2019 Avropa Gənclər Yay Olimpiya Festivalının Təşkilat Komitəsinin sədri Yaqub Eyyubov və Avropa Olimpiya Komitələrinin prezidenti Yanis Kosiyançiç açılış mərasimində çıxış etdilər. Azərbaycan Prezidenti İlham Əliyev 15-ci Avropa Gənclər Yay Olimpiya Festivalını açıq elan etdi. 15-ci Avropa Gənclər Olimpiya Festivalını açıq elan edirəm. Azərbaycanın Olimpiya çempionları Olimpiya bayrağını mərasimin keçirildiyi zala gətirdilər. Daha sonra gənc idmançı Fəxriyə Tağzadə atletlər. Hakim Ələkbər Həsənov hakimlər, məşqçi Rəşad Əbdülrəhmanov isə bütün məşqçilər adından and içdi. Sonra mərasimin ən həyəcanlı məqamlarından biri başladı. İtaliyanın paytaxtı Romadan uzun yol qət edərək Bakıya gətirilən və festivalın keçiriləcəyi bütün idman məkanlarında gəzdirilən məşəl Olimpiya çempionu Fərid Mansurov tərəfindən Kristal Hall'da alınlandırıldı. Avropa Gənclər Olimpiya Festivalı Bakı 2019 məşəli yandırıldı. Açılış mərasiminin bədii hissəsi də maraqlı anlarla yadda qaldı. Azərbaycan incəsənət ustalarının iştirak etdiyi hissə milli və modern mədəniyyətimizin müxtəlif çalarları ilə zəngin idi. Qədim Azərbaycan tarixinin, zəngin mədəni irsimizin yetərincə əks olunduğu proqramın kaloriti festival iştirakçılarına maraqlı anlar yaşatdı. Qeyd edək ki, 15-ci Avropa Gənclər Yay Olimpiya Festivalının Bakıda keçirilməsi barədə qərar son illər sürətlə inkişaf edən Azərbaycan idmanının qazandığı növbəti möhtəşəm uğurdur. Əsası ümumilli lider Heydər Əliyev tərəfindən qoyulan dövlət idman siyasətinin Prezident İlham Əliyevin rəhbərliyi ilə uğurla davam və inkişaf etdirilməsi nəticəsində bugün Azərbaycan dünyada idman ölkəsi kimi tanınır. Azərbaycan yüksək təşkilatçılıq məharətini 1-ci Avropa oyunlarında da göstərir. Bakı 2015 1-ci Avropa oyunları zamanı Prezident İlham Əliyevin dediyi kimi bu mühüm idman turnirinin standartlarını müəyyənləşdirir. Bu ilin iyununda Minskdə keçirilən 2-ci Avropa oyunlarının təşkili zamanı Azərbaycanın mükəmməl təcrübəsindən istifadə edilməsi, eləcə də ölkəmizin hazırlıq prosesində Belarusa fəal dəstəyi, ölkəmizin nüfuzlu idman turnirlərinin peşəkar təşkilatçısı kimi tanınmasının göstəricisidir.
2016-cı ildə 180-ə yaxın ölkədən 1600 şahmatçının qatıldığı 42-ci Ümumdünya Şahmat Olimpiyadasına. 2017-ci ilin mayında 50-dən çox müsəlman ölkəsindən 4000-dən çox atletin mübarizə apardığı 4-cü İslam həmrəyliyi oyunlarına uğurla ev sahibliyi edən Azərbaycan Formula 1 yarışlarını da yüksək səviyyədə keçirir və avtoidman növü üzrə də mühüm turnirlərin peşəkar təşkilatçısı kimi tanınır. Bütün bunlar bir daha göstərir ki, bugün ən mötəbər idman qurumları nüfuzlu beynəlxalq yarışlara ev sahibliyi hüququnu tərəddüd etmədən Azərbaycana verir. Bundan başqa, idmançılarımızın Olimpiada, Dünya, Avropa, eyni zamanda digər beynəlxalq idman tədbirlərində qazandıqları medalların sayının ilbəil artması dövlət səviyyəsində idman sahəsində göstərilən diqqətin nəticəsidir.